As-salamu ala al-Husayn ve ala Ali ibn al-Husayn. Bugün çok azametli bir gündü. Bugün çok değerli bir gündü. Bugün İmam Hüseyin Aleyhisselam'la bağlı bir gündü. Eğer Allah gözlerimizden perdeleri çekseydi, alemin necə gözyaşı töktüğünü görərdik. Kərbəlada həm ibrət var, həm dərs var. Kərbəla belə bir məktəbdir. Dərs almaq istəyən buyursun, ibrət almaq istəyən də buyursun, ibrət almaq istəyən də buyursun. İbrət nədir? Baxırıq, məsələn, ümmət niyə baxala qaldı? Peyğəmbər balası şəhid elədi. Nə boşluqlar onlarda var idi. Sonra gəlirəm özümə tərəf. Məndə də var, o yoxsa yoxdur. Baxıram, görürəm, bəsi dünya pərəsdi. Mən necə? Dünyamla Allahım toqquşsa hansı? Baxıram, görürəm, bəziləri düşüncəsizdir orada. Gəlmişlər Hüseyni öldürüb cənnətə geçsinlər. Bax, bu düşündürür məni göz alınca. İlahi, narahat ol. Sən mənə yar, yardımcı ol. Gül Zəhra-dı Hüseyn, zinət-i Taha-dı Hüseyn. Gül Zəhra-dı Hüseyn, zinət-i Taha-dı Hüseyn. Şərəf-i aləmi yan, ayrı bir dünya-dı Hüseyn. Şərəf-i aləmi yan, ayrı bir dünyadı Hüseyn. Allah'a ey dürdana, səsləyərik məstana. Sən bizə şəm eşq o, bizdə sənə pərvanə. Can ağa, sənə... İmam Hüseyn boyuna düşən vəzifəni icra edib. Amma xanım Zeynəb nə İmam Səccad neynəməli idi? İmam Hüseyn o ismarıcını, hədəfini, amalını dünyaya çatdırmalı idi. O xanım Zeynəb və İmam Səccad vəzifəsi, bu İmam Hüseyn vəzifəsi. İkisi də vəzifəsini doğru dürüst icra eləyə biliblər deyənə Aşura gəlib bugün bizə çatıb. Aşuranın birinci hissəsi Kərbəlada bitir, əsrdə, əsr vaxtı. İkinci hissə əsrdən sonra başlayır. Birinci hissənin qəhrəmanları şəhidlərdir. Onların da sərvəri İmam Hüseyndir. İkinci hissənin qəhrəmanı kimdir? Əsrlərdir. Onun da başında durub İmam Səccad və xanım Zeynəb. Şəhidlər əsrarəngiz bir əsər yaradır. Əsrlər o əsəri ötürür bu əsrlərə. O mənəm! Ümməti zülmətdən izi nura çəkən, o mənəm ümməti Allah bəyənən şura çəkən, o mənəm son beşiyi Ali Əba məktəbinin, o mənəm fəxri vüqari şühəda məktəbinin. Qeyb dönəmində də bu şərəfli məsuliyyət əzadarların boynuna düşür ki, aşıranı olduğu kimi qoruyub, saxlayıb, zühura təhvil verə bilsinlər. Zühura təhvil verə bilsinlər. Unutmayın ki, zühurun şərtlərindən biri dünyanın Hüseyni tanımasıdır. Dünya Hüseyni tanıdığı müddət ərzində zühur baş verəcək. İmam Zaman zühur eləyəndə, Kəbədə dayananda nə deyəcək?
deyəcək, mən Hüseynin balasıyam ha. Hüseynlə özünü tanıtdırır. Bu mesajdır ki, yəni o zamanda artıq dünya Hüseyni tanıyacaq. Bu zühur deyəcək ki, mən o Aşuran övladıyam ha. Yəni mən Aşuran davamıyam. Qardaş dözəmmürəm, hicranə səbr elə, hicranə səbr elə. Gitmə adamsızam, meydanə səbr elə. Meydana səbr elə. Əl açıb, hər kəsi məxsusi dua etdi imam. Hamı bildi, bu gediş sondur. Vida etdi imam. Ahu nalə səsi yüksəldi səmaya Allah. Süzülür qəm yağışı kərb-ü bəlayə Allah. Da bildilər də xanımlar, qızlar ki, imam sən də gedir, qayıtmayacaq. Biri fəryad eləyir, qoyma bizi qardaşsız. Biri fəryad eləyir, qaldı uşaqlar başsız. Biri möhkəm sarılıb Zülcanahın qıçlarına. Biri bağlıbdı cilovu ağaran saçlarına. At istəmir sürsün. Biri səhra qumunu kül kimi çırpır başına. Birinin də sarı qumlar qarışıb göz yaşına. İstəmirlər gedə meydana behiştin ağası, boyana öz qanına Həzrəti Zəhra balası. İmam Hüseyn elə bir addım attı ki, insanları zəlalətdən və cəhalətdən xilas eləsin. Amma maraqlı bir sinə məqam var, bəzələ mohcə təhu, qanını verdi. Mohcə ərəb dilində ürək qanına deyirlər. Ürəyin qanına ərəblər deyirlər mohcə. Deyir, bəzələ mohcə təhu, Hüseyn ürəyinin qanını verdi. Ürək qanı verib Hüseyn. Çünki ümmət elə bir vəziyyətə düşmüşdü ki, yalnız Hüseynin ürəyinin qanı ilə həyata qayıda bilərdi. Hüseyn elə şəxsiyyətdi ki, onu tapa-tapa daha da sızlayırsan ona. Hər gün daha çox, hər aşura daha çox sevməyə başlayırsan.